Ah, salam. Yəni, nə gündəsən, neysə? Sən nə gündəsən, ey? Qonşu, tanmırsan nə? Sən bu pulu hardan tapırsın gedib araq içməyə? Başımcı, sən bu araq hər gün verdiyin pul var, ey? Bax, onu yıxsaydın, bax, haradasa bir 2 il yıxsan, maşın da ala bilərsən. Bir 4-5 il yıxsan, bax, maşın da ala, belə deyim, maşın, ha, maşın oldu. Ev ala bilərsən, qızıva qəşən əyin baş ala bilərsən. Hardan qazanırsın siz bu pulu? Hardan tapırsan sən o zəhri mara verirsən, o pulu mənim bacım çıxmırsan. Pətəyəm bir deyək o. Sən gündə mənə 3 dəfə, 4 dəfə çıxırsan, hələsində də 50 dənə mənasız, mənasız sual deyirsən. Olar bir dənə də sual mən sahibəyim. Sən? Ma? Və görüm. Deməli, o nədir ki? İngiltərədə doğulubdu. Braziliyada boya başa çatıbdı. Azərbaycanda ölübdü. Nədir ki, bilmədim mən, tamam. Futbol.